Elvin Elxanoğlu, Əziz Şuşa, sən azadsan şehrə. Əziz Şuşa, sən azadsan. Torpağında yağı gəzmir, dağlarının zirvəsində o qara buludlar əsmir. Səni azad etmək üçün bir-iki dastan yazılıbdı. Ərzadan düşmənlərin məzarları qazılıbdı. Bundan sonra xarı bülbül qorxa-qorxa açmayacaq. Qədim Şuşa qalasına düşmən ayaq basmayacaq. Gövhərağa məscidindən ucalacaq azan səsi. Daş altı, cıdır düzü, müqəddəsdir hər bölgəsi. Əlbəttə ki, gözəl Şuşa Qarabağın incisidir. Mədəniyyət sahəsində dünyanın birincisidir. Gözəl Şuşa, sən azadsan. Sağalacaq yaraların, artıq sənə qovuşacaq. Doğmaların, yaxınların, yenə yarışlar olacaq. Tarixi cıdır düzündə, yenidən qurulacaqdır məktəbində, muzeyində. İsa bulağı gözündən daha qan, yaş tökməyəcək. Bir də Şuşa əhalisi yurtlarından köçməyəcək. Üzeyrin, natəvanın, bülbülün ruhu şad oldu. İgidlər sayəsində Şuşa yenə azad oldu. Allah rəhmət eləsin bütün canlarından keçənlərə, şəhadəti ucalaraq cənnətinə köçənlərə.